bugün SOCAR'ın Xarici Sərmayə İdarəsinin rəhbəri Vaqif Əliyevlə bağlı Prezident Administrasiyasına gəlmişik. Şikayətimizi bildirək, çünki cənab Prezident özü və köməkçiləri qeyd edir ki, biz əhalinin şikayətini dinləməyə hazırıq, biz də gəlmişik ondan bağlı şikayət edirik. Biz zərər çəkmişlərin 4 milyondan çox pulunu mənimsəyiblər. Vaqif Əliyev, onun oğlu Orxan Əliyev, biz onunla bağlı gəlmişik şikayətimizi bildirək. Xarici Sərmayələr İdarəsinin rəhbəri Vaqif Əliyevlə bağlı, Orxan Əliyevlə bağlı biz şikayətlər versək də, istintaq gedir. Sadəcə orada bir dənə heç nəyi bilməyən öz balcı oğlunu tutublar bu günləri. İçəridədir, istintaq gedir, amma bizim şikayət elədiyimiz Orxan Əliyev, Vaqif Əliyevlə bağlı heç bir iş görülmür. Biz də bununla bağlı gəlmişik, səsimizi prezident aparatına, administrasiyaya, köməkçilərinə qəbuluna girməyə hamımız yığışmışıq. Mən Seydov Talib, böyük oğlu. Bugün prezident administrasiyasına yığışmamızın məqsədi Orxan Əliyev, Vaqif Əliyevin oğlu Orxan Əliyevin Skanex şirkətinin bu 60-a yaxın ailəni aldadaraq 4 milyona yaxın sərmayələrini 8 aydan çoxdur durdurmasıyla bağlıdır və bu işlə bağlı bizim əsas təlaşımız ondan ibarətdir ki, 4 aya yaxındır istintaq işi geçsə də bu işi tam səhv bir yöndə aparırlar, məqsəd yönlü şəkildə və qurban olaraq onların qohumu olan Nizat Qarayev üzərində bu işi yekunlaşdırmaq istəyirlər. Əsas məqsəd, hədəf Orxan... Telefonunuzu söndürün, lütfən. Orxan Əliyevin üzərindən bu işi yayındırmaq istəyirlər. Həmin o 4 milyona yaxın vəsait hal-hazırda həmin o Skanex şirkətində toplanmaqdadır. Bu müraciətimiz bununla bağlıdır. Necə olub o pulu mənimsəyiblər? Yəni, bizə həmin o işçiləri vasitəsindən, Nizat Qarayev vasitəsindən bildirilibdir ki, Vaqif Əliyevin İsveçrə bankında 28 milyon dolları durdurulmuşdur. Səhmdar olaraq biz dəvət olunmuşuq və orada alınma, bütün alqı-satqı işlərində, bütün invoislərdə olan alqı-satqı məbləğlərini müxtəlif sərmayədərlər, burada olan sərmayədərlər ödənişlər ediblər. Və günün birində, yəni ki, bu işlər durdurulubdur. Başa əlaqə olmayıb, Asen şirkəti ilə Skanex şirkəti əməkdaşlıq edib. O tenderləri onlar alıblar. Hansı işləri həyata keçirir? Müəyyən daşınma işləri, alqı-satqı işləri, deyək ki, armatur alışı, taxta alışı, nə bilim, granit alışı, bu kimi və s. işlər. Yəni, invoislərdə təqdim olunubdur. Hal-hazırda Korrupsiya Qarşı Mübarizə İdarəsində istintaq gedir. Bütün verilən materiallar, dəlillər, sübutlar hamısı var orada. Həmin bu sərmayədərlərin verdiyi miqdarlar, məsələn, deyək ki, yanvar ayında 18-də 28.500 manat pul ödənilib. Həmin onun qarşılığında invoice həmin Skanex şirkətindədir. Bunu yəni sübut etmək, bunu uzun bir prosedur, ehtiyac yoxdur yəni. Olmamışıq. Yəni Skanex-in bir o Nizat Qarayev deyilən o tərəfdaşı, yəni bütün bu sərmayədarlar ondan iş görür və ona vəsait ödənilib, vəsait də onun vasitəsilə Skanex şirkətinə ötürülübdür. Adətən belə gecikmələr bir il ondan öncə, bir il yarım öncə, yəni ki, olurdu. Belə gecikmələr 5 gün, 10 gün. Nə ilə bağlı idi gecikmələr? Bu, bankdan pul ayrılmaları ilə bağlı idi. Orada, üzr istəyirəm, abnaliçka deyilən bir şey var. Onunla bağlı idi, gecikmələr olurdu, amma vaxtlı vaxtında, yəni ki, bu işin özünə bir başqa don geyindirmək istəyirlər ki, yəni piramida, başqa aldadılma, dələduzluq, belə bir işlər olmayıb. Yəni burada vətəndaşlar var, yəni yoldaşlar var. 3 ilə yaxındır həmin o Skanex şirkətindən, şəxsən Əli Kiram müəllim, 3 ilə yaxındır sərmayədarıdır, öz dividendlərini alıb, vergisini ödəyib. Yəni biz düzdür, il yarımdır bu işdən cəlb olunmuşuq. Yəni 3 ilə yaxındır Əli Kiram müəllim artıq orada çalışır. Yəni, bunun dələduzluq faktı olması qeyri-mümkündür, yəni. Bunu bildirmək istəyirik. Skanex şirkətinin sizə verəcəyi, sizə bozulduğu pul nə qədərdir, para nə qədərdir? Yəni, ümumilikdə 3 milyon 811 min manat hamımıza, 4 milyon manata yaxın. Və sizin özünüzə? Bizim elə bil, mənim sərmayədar olduğum 3 nəfərlə bir yerdə 303 min 500 manat.
Neçə nəfərdir? Ümumilikdə 12-11 nəfəri, bir nəfər artıq yoxdur. Yəni ki, o deyəsən vəsaiti alaraq geri çəkilmişdir. 11 nəfər şikayətçi var. İstintaqın gedişinə baxırıq ki, artıq bu istintaqın gedişi bir nəfərin üzərində qurulub, bir nəfəri qurban vermək və bu vəsaiti yoxa çıxartmaq kimi yönləndirdi. Biz öz vəsaitlərimizi tələb edirik və istintaqın o qədər sübut, dəlil olaraq düzgün aparılmasını tələb edirik. Sizə bir dəstə ağrıcınızdır. Rəsmi müqaviləniz də var mı? Rəsmi müqavilə yoxdur, amma təsdiq edici sənəd var, WhatsApp-la o invoice-lərin ötürülməsi var ki, məsələn, 148.500-lük invoice var, onu ötürürük sizə, onun qarşılığında deyək ki, 19-cu tarixinə kimi pul çatmalıdır, alqı-satqı olacaq. Bax, belə bir sənədlər bu qədər, var. Bu qədər sərmayə qoyulur. Müqaviləsiz necə sərmayə? Müqaviləsiz əsasında olubdur. Yəni, amma birbaşa Scanex-in özü Asfen-lə müqaviləsi var yəni. Bizim Asfen-lə və yaxud Scanex-lə birbaşa müqaviləmiz olmuyor. Qələşirəm, Mirzaxanoğlu. Bir dəqiqə qoyun, kəlsin, son tezən deyil. Durmayın, siz biraz yaxın durun, xayiş edirəm. Topa olun ki, biz hər... Eyvazov Əlişirəm, Mirzaxanoğlu. Sizə bildirirəm ki, mən Eyvazov Əlişirəm, Mirzaxanoğlu. Asfen şirkətinin, Azərbaycan Dövlət Neft Şirkətinin Xarici Sərmayələr İdarəsinin rəisi Vaqif Əliyev yoldaşım. Oğlu Vaqif Əliyev. Orxan Əliyev, Balcıoğlu Nicad Qarayev, Balcıoğlu Bəhruz familiyasını bilmirəm. Bunlarla biz dəfələrlə 3 ilə yaxındır ki, biz ora sərmayə qoyurduq, sərmayə müqabilində qazanc əldə edirdik. Vaqif Əliyevin 28 milyon İsveçrə bankında pulunun həbs qoyulması ilə bağlı Nicad Qarayev bizə, biz yoldaşlara, dostlara müraciət eləmişdir ki, ölkədə yedən inflyasiya ilə əlaqədar kənardan biz dividend qoymağa adamlar axtarırıq. Bizdən etibardan istifadə edərək bizim pullarımızı, 4 milyona yaxın pullarımızı bunlar mənimsəyiblər. Xahiş edirəm ki, bizlərə köməklik göstərilməsində kömək göstərəsiz. Yəni, bu günlərdə şikayət olunubdur ki, məsələn, Orxan Əliyevlə bağlı... Bir nəfəri qurbanlıq... Amma onunla bağlı, o istintaq müddətində xarici dövlətlərdə şikayət edir. Bu günləri gedən istintaqda dəlillər sunmuşuq, səs yazıları sunmuşuq ki, bu pullar Vaqif Əliyevin oğlu Orxan Əliyev dondurur, çıxmasına imkan vermir. Biz bunların hamısını bilirik və bunu da istintaqa lazım qədər mən materialları veririk. WhatsApp yazışmalarını veririk, səs yazışmalarını veririk. Amma sadəcə olaraq onların heç birinə məhəl qoyulmur. Qoymamağın da səbəb odur, ya laqeyd yanaşırlar, ya da ki, işin uzadılmasına nəyəsə nail olmamı çalışırlar. Onlar tərəfdən, Vaqif Əliyev tərəf cüzdüdür mü, harasa bir orqana təsir mi edir? Biz bunu düşünmək istəmirik. Amma sadəcə olaraq görünən budur ki, 3-4-cü aya keçibdir istintaq gedir. Amma bu istintaqda bizim verdiyimiz faktlarla bağlı ancaq çağırıb 2 dəfə dindiriblər. Təsəvvür çəkin ki, Orxan Əliyevi çağırıblar şikayət olunmuş ərizələrlə əsasında dindirilməyə. O getməmişdən qabaq 6 nəfər zəng edib ora korrupsiyaya ki, onunla mülayim davranır. Nəyə görə? Bir də danışardınız. Yəni bu korrupsiya faktında adı keçən adamı korrupsiya idarəsinə çağırırsınız. Amma korrupsiya idarəsi gəlməmişsən qabaq adamlar zəng edirlər ki, onlarla mülayim davranın. Niyə o Azərbaycan vətəndaşı biz də vətəndaşı? Biz şikayət eləmişik. Və faktlar sunmuşuq ki, bu adam Vaqif Əliyevin özü ilə biz şəxsən telefon danışığımız olubdur və səs yazımız da var. Vaqif Əliyev özü etiraf edir ki, bir il bundan qabaq da belə bir dələduzluq eləmişdi. Biz sual verəndə ki, bəs onda niyə saxlayırsınız onun həmin vəzifədə? Deyib, alıcımın oğludur da, nə bilim, xahiş elədi, mən qaytardım. Düşünürük ki, inşallah ki, prezident də bizi eşidəcək və bu işdə bizə çox dəstək, köməyə dəyəcək. Yenə də deyim kimi, valla, bu Vaqif Əliyev haqqında, oğlu haqqında, Kənan Sadıqlı haqqında, Orxan Əliyev haqqında, yəni bizim sübutlarımız var, dəlillərimiz var. Təbii ki, istintaq yeni bir tərəfli gedir. İstintaqın bir tərəfli gedməyə mən özüm şəxsən neçə dəfə şikayətlər eləmişik, yəni çox qurumlara şikayətlər eləmişik, bizi heç bir şəxs qəbul eləmir. Son ümidimiz prezident aparatı prezidentədir. Güman edirik ki, Vaqif Əliyev, yəni belə deyək də, dediyim kimi öz puluna, vəsfəsinə çox arxayındır. Yəni bizlə
çox belə elə rəftar eləyir ki, imkanı olsun, nə bilim axı, bilmirəm. Ona görə də biz yenə deyirik, şikayəti, yəni sübutlarla dəlilləri də var, amma sanki bizi nə eşidən var, nə görən var.